Bir müddətdən sonra baxdım ki, bir xanım müğənni, adı yazıldı ora, mənimkinə 30-40 min dollar lazım idi müalicəmə Almaniyada. Amma ona 160 min dollar. Yəni onu göndərdilər müalicəyə, mən Qarabağ qazisi, əyğim çürüyür, yarımçıq qalıb müalicəsi, qangren eləyir. Yəni bu vəziyyətdə mən qaldım kənarda, məndən çox-çox sonra gələn bir, görünür bu millətə, bu dövlətə, bu hakimiyyətə, açığın deyim də, çox daha radikal danışa bilərəm, amma özümü güclə saxlayıram. Ki, yəni, görünür, Qarabağ qazisi malıcı elətdirmək lazım deyil, şəhid ailəsi malıcı elətdirmək lazım deyil, artistləri, aktivörləri, aktrisaları malıcı elətdirmək lazımdır. İkinci qrup Qarabağ 50. Qarabağ döyüşlərində Şuşa batalyonunda vuruşan Şünası Babayev 1992-ci ildə Şuşada gedən döyüşlərdə ağır yaralanır. 13 saat ağır əməliyyatdan sonra onu həyata qaytarmaq mümkün olur. Amma Qarabağ qazisinin problemləri bundan sonra başlayır. Növbəti əməliyyatlar üçün vəsaiti olmayan Şünasi Babayev Sabunçu rayon icra hakimiyyətinə müraciət etsə də, icra hakimiyyətinin buna maddi imkanı olmadığı cavabını alır. Müstəqil olaraq əməliyyatını etdirəcək xeyirxah şəxs axtaran qazi əlatsız qalaraq Kapital Bankdan kredit götürür. Maddi durumunun ağır olması üzündən gec də olsa kreditin əsas hissəsini və cədvəl üzrə olan hissəsini ödəyib qurtarır, amma Kapital Bankdan ona bildirirlər ki, gecikməyə görə cərimə yazılıb və bu cərimənin də üzərinə faiz gəlib. İki kreditin ödəniş məbləği 2500 dollar idi təxminən. Mən bunu axı 500-300 dollar pensiyayla qazilik pensiyasını ödəyə bilməzdim. Ona görə də demək, vəziyyət elə alındı ki, yəni məndə problemlər yarandı və mən 2013-cü ildə təxminən bu Kapital Banka olan kreditlərimin hər ikisinin həm əsas borcunu tamam ödədim, qutardım, həm də cədvəl üzrə olan o faizi ki var idi, yəni qanuni faizi tam ödəyib qutardım. Mənə əlavə 498 dollar demişdilər ki, başda mənə aldatdılar filialda. Demişdilər ki, onlar hamısı silinəcək, öyle belə şey əvvəl demirdilər. O vaxtda hələ bilmirdik, cərimə nədir, dəbbə pulu nədir, gecikmə pulu nədir. Bunlar sonra başımıza gəldi, öyrəndik. Və demişdilər ki, 498 dollarda cərimə var, onu da ödə, sən qutardın. Mən də 498 dollarda təxminən o vaxt, o il 2012-2013-cü illər ödədim. Qızım, tamam qutardım, mənə deyirlər, sənin kreditin qutardı. Bir müddət sonra gördüm ki, iş gəlir problemi şöbəyə. Mənə yəni 2015-ci ilə qədər, bu gələk 2015-ə, problemi şöbədə qaldı işlərim və 7403 dollar mənə o 498 ödədiyim qaldı kənarda. Yəni, ödüyüb qurtardığıma görə hər iki kreditimi birləşdirdilər və devalva özü də təsəvvür edin, gözləyiblər. Məhkəmə devalvasiya başlayan kimi dollarına olan kredit ikisini də veriblər məhkəməyə. Öz də əsas məbləği yoxdur, 7403 ABŞ dolları faizlə, dəbbə pulu, cərimə pulu, yəni bildirdiyim kimi təkrar edib siz yormayım da. Yəni ki, mən dediyim kimi bir daha qeyd edirəm, qoy bunu bütün Azərbaycan eşitsin. Mən əsas borcu və cərimə cədvəl üzrə olan hər iki krediti tamamilə ödəyib qurtarmışam. Sadəcə olaraq bir ilə o idi cədvəl, gücüm çatmayıb bir ilə onu ödəməyə. 2-3 ilə ödəyib qutarmışam, 2013-cü ildə tamam ödəyib qutarmışam. Mənə 498 dollarda o dəbbə pulundan, cərimə pulundan ödəmişəm. Üstünə 7403 dollar faiz gəliblər. Faizin üstünə faiz gəliblər. Yəni, bu şif 7403 dollar olub, iki krediti birləşdiriblər və mənim işimi verirlər Şuşa məhkəməsinə. Şünasi Babayev deyir ki, müraciət etdiyi bütün orqanlardan, millət vəkillərindən laqeydlik görür. Vətən uğrunda sağlamlığını itirən qazi bu haqsızlığa son qoymaq üçün hətta intihar etməyə də qərar verib. Amma ölümündən sonra zamini olan dostunu düşünərək bu qərarından vaz keçib. İndi bu məhkəməyə gedəndə birləşdiriblər, bu zamimə də məktublar gəlir, zənglər gəlir, tutulmalar olub ondan da bəzən. Yəni ki, bu da uca gedir orada. Tutaq ki, sabah mən ölsəm, o zamimin yaxasından tutulacaq ki, sən axı orada da, o da azalır ki, o bilsin, ödüb qutarım inşallah, o dostum çətindən çıxsın. Amma burada 19.400 dollarda o da onun içində gedir. Başa düşürsünüz, yəni oradan qalan faizdə də gedir. Əslində, onun ona heç bir adiyyəti yoxdur. Bu dəfələrlə də demişəm Kapital Bankda, amma heç bir tədbir görülmür. Yaxşı, mən ərizələr başlamışam yazmağa, Prezident aparatına, Heydər Əliyev fonduna, Mehriban xanıma, maliyyə bazarlarına.
nə bilim haraları, millət vəkilləri Qənra Paşayeva, Aqil Abbas, Vahid Əhmədov, kimlərə, orada Hadır Əcəbli, hamısına əzələr yazmışam ki, bəs belə-belə də vəziyyət bu cürədir, məndən tutulmalar davam edir, mənim kreditim 1.70-dən 78 qəpikdən aldığım krediti mən yenə də 1.70-dən ödəməkdə davam edirəm və bunu ölənə qədər də görünür, ödəyəcəm. Çünki 7403 dollar vuraq 1.70-ə gəlir 10-12 min pul eləyir az yerindən. Yəni, nə edirəm, onu sildirə bilmirəm. Axırı ki, o gələn yerlərdən də hamısından standart ərizələr gəlir. Onlar yazır, biri yazır obisinə, biri obisinə yazır. Bəzən mənim də zaminimin də pensiyamızdan tutulur ki, mən getmişəm o dediyim kimi belə, həqiqətən az qalmışam, belə intihar edirəm, əziyyət, belə əzablı vəziyyətlər olubdur. Ona görə götürürlər, özümüz ərzə yazmışıq da, məcbur ediblər, ərzə yazmışıq ki, hərəmizdən 20% tutun. Qarabağın müdafiəsi uğrunda əlil olmuş Şünasi Babayev ölkə rəhbərliyindən bu problemin həll olunması üçün dəstək istəyir. Biz də Kanal 13 olaraq mövzuda adı çəkilən qarşı tərəfin mövqeyini işıqlandırmağa hazır olduğumuzu bildiririk.